Salam. Bugünkü dərsimiz Ağqoyunlular dövlətidir. Tarixdə əksər dərslərin olduğu kimi, bu dərslə də zincirvari formada digər dərslərlə əlaqəlidir. Ona görə Ağqoyunlular dərsinə izləməmiş, çalışın mütləq Qaraqoyunlular mövzusunu və Şirvanşahlar dövlətinin həmin dövrdəki vəziyyətini oxuyub anlayasınız ki, Ağqoyunlular, Ağqoyunlular dövlətini daha rahat anlaya biləsiniz. İndi isə keçək dərsimizin izahına. Biz bilirik ki, ağqoyunlular Oğuz Türkman tayfalarıdır və bu tayfalar Azərbaycanda yaşayıbdı. İndi biz onun ərazisini bir-bir öyrənə də bilərik. Naxtovanda, Dərbəntdə filan ad ad öyrənə bilərik. Və yaxud da belə bilərik ki, Dərbəntdən bütün şimal əzizən və bütün cənub Azərbaycanda bu ərazilərdə Oğuz Türkmanlar olubdu. Yəni bir-bir hər hansısa bir adı öyrənməyinizə ehtiyac yoxdur. Bu Türkman tayfaları Azərbaycan ərazisində mövcud olublar bundan əlavə. Moğol yürüştləri zamanı ki oldu 13-cü əsirdə. Onda artıq bunların əksər hissəsi köç elədilər. İki çay arasının şimalına getdilər və oradan Anadoluya, e, Anadolu da Cənub-Şərqi Anadolu arasında yerləşdilər. 14-cü əsrdə Van gölünün qərbində ərazisini bildik. Van gölünün qərbində Pəhləvanbəy tərəfindən Ağqoyunlu tayfə ittifaqı yaradıldı. Pahlavanbəy Bayandurlu nəsilindən idi. O da adlı adlı sanlı Oğuz tayfalarından biri idi. Bura kimi düşünmürəm ki, bir çətinliyimiz olar bizim. İndi isə keçək Qaraqoylu Osmanbəyə. Qaraqoylu Osmanbəyin hakimiyyət dövrü 1394-1434-cü illəri əhatə eləyir. 50 yaşından 90 yaşına qədər hökmranlıq süresi olubdu. Biz dedik ki, Ağqoyunlu tayfa ittifaqına yaratdı. Pahlavan bəy ağ qoyunlu feodal hakimliyini və bəyliyini isə yaratdı kim? Qaraqoyunlu Qosman bəy. Yadınızdadırsa, biz Qaraqoyunlu dövlətindən danışanda demişdik ki, Qaraqoyunlu da bəyliyin əsasını qoymuşdu. Bayram Xoca feodal hakimliyi yaratmışdı, Qara Məhəmməd dövləti yaratmışdı, Qara Yusif. Burda nə tə? Qaraqoyunlu Qosman bəy həm Bayram Xocanın, həm də Qara Məhəmmədin etdiyi işi eyni anda edibdi. Məntiqlisidir bu, deyəsində. Feydal hakimliyi və Ağqoyunlu bəyliğinin eyni ikisinin də əsasını kim qoyub? Qara Quluq Osmanbəy. Bununla əlaqə. Mərkəzi Diyarbəkir idi bu bəyliyin, feydal hakimliyin. Bu feydal hakimliyin biz hər hansısa bir köçəri tayfa kimi nəzərdə tutmalı deyil. Bunu təsəvvür eləyin, öz paytaxtı var, öz adına pul kəsdirir Qara Quluq Osmanbəy. Bunu kim bacarır? Bu feodal hakimlikdə biz bunu tam olaraq qüdrətin anlamağı bacarmalıyıq. Bu dövrdə getdikcə güclənən ağqoyunlulardan Osmanlılar ehtiyat edirdi və onların güclənməsindən narahat olurdu. Ona görə bu dövrdə belə bir qruplaşma var idi. Ağqoyunlularla Teymurilər, Qaraqoyunlular isə Osmanlılarla yaxınlaşmışdı. Yəni ona görə biz keçirik ki Qara Yusuf gəlib həm cəlarilərə, həm də qaraqoylu Qosman bəyə təmurlərə qarşı birgə mübarizə aparmaq təklifi edəndə nə oldu onda? Qaraqoylu Qosman bəy onu da təklifi rədd elədi. Ona görə ki, o iki düşmənin arasında özünü hesab edirdi, iki rəqibin, həm Osmanlının, həm də kimin Qaraqoyunlunun. Və bu rəqibin arasında onun yeganə müttəfiqi Təmurlar idi. Yəni başa düşdük bu hissəni. Ağqoyunlu, Təmurlar ittifaqı idi və Osmanlar və Qaraqoyunlular. Bunlar daha çox yaxın idi. Mən bu məsələyə bir də toxunacağam Səfəvilər dərsinə. Onda tam olaraq ə, daha rahat başa düşə biləcəksiniz. 1402-ci ildə biz bilirük ki, Teymurlarla Osmanlılar arasında döyüş oldu, İldırım Bəyazid əsir düşdü. Həmin döyüşdən sonra Qaraqoylu Osmanlı bəyin övladları da döyüşdə iştirak eliyibdi və həmin döyüşdəki müttəfiqinin qalib gəldiyinə görə Ağqoyunlular öz ərazilərini daha genişləndirmək fürsəti tapdılar və bu fürsətdən istifadə elədilər. İndi isə keçək ağ qoyunların ən böyük nümayəndəsi olan Həsəm bəy və yax da sonra adlandıracağımız Həsəm paşa. Bu Həsəm bəyin şəxsiyyəti haqqında kitabımızda qeyd olunubdu. Biz onu əvvəldə bilirik, uca boylu olubdu, türk dilinə önəm veribdi, Qurani türk dilinə tərcümə eləyibdi və həmin tərcümələrdən bir nüsxəsi hal-hazırda Məşəddə İmam Rıza əm muzeyində saxlanılır. Bu haqqında da kitabımız məlumat veribdi. Gələk indi biz digər məsələyə. 1453-cü ildə qardaşı Cahangir Mirzaya qarşı qiyamə qalxır və bəyliği əlinə alır. Uzun Həsənin ya da Həsəm bəyin 1450-dən 68-ə qədər bəylik dövrömüdür. 1468-dən 78-inci ilə qədər isə paçahlıq dövrömüdür. Ona bu paçahlıq dövrömündə ən böyük kömək etmiş şəxs anası Sara xatun. Sara xatun Avrasiyada ilk diplomat qadın hesab olunur. Onun həm də biz Anadolu'nun Harput, Harput şəhərində buğday məscidi və Cəmşid hamamı tikdirdiyini bilirik. İndi keçək Uzun Həsəndən və yaxud da Həsəm bəyin gördüyü işlərdən ətraflı danışaq. Uzun Həsən Vahid və güclətli Azərbaycan dövləti yaratmaq üçün ilk öncə Trabzonla ittifaqə girdi. Nəyə görə? Biz bilirik ki, keçmiş dövrdə dövlətin gücünün maliyyə gücünə əsasını nə təşkil eləyirdi? Neft satmır, qaz satmır. Maliyyə gücü yalnız və yalnız ticarət və vergi əsasında formalaşır əsasən. Bu iki şey düzgün işləsə, dövlət günü-gündən güclətlənər. Trabzon isə Ağqoyunluların Qara dənizə çıxışını və birbaşa Avropa ilə ticarətin təşkil eləyir. Bu, yəni Trabzon Ağqoyunlular üçün əvəz olunmazdır. Lakin 1453-cü ildə Mehmed Fatih bilir ki, Konstantinopolu fəth elədi. Oranı İstanbul adlandırdı. Bundan sonra isə xəq qərbdən şərqə Gedən insanlar hardan gəlib-kətirdi? İstanbuldan, Qara dənizdən, müxtəlif ərazilərdən keçib gedirdilər Azərbaycanın içərisindən Hindistanla, Çinlə ticarət əlaqələri eləyirdilər. Şərq tacirləri də eyniylə Qara dənizdən keçib Avropayla ticarət əlaqələri eləyirdilər. Bu keçid nöqtəsi İstanbul çox böyük əhəmiyyətə malik idi. Ona görə Məhəmməd Fatih Oran tutandan sonra vergiləri qat-qat artırdı. Artırdı. Çox yüksək gömrük. Biz məsələn sonrakı tarixdə bunu keçəcəyi O qədər vergiləri artırır ki, Avropa dövlətləri artıq o yoldan istifadə eləmək istəmirlər. Və başdırırlar müxtəlif yollara axtarmağa, Hindistana dəniz yolu ilə. Bu dəniz yolu ki, kəşf olundu, həm Osmanlı, həm Azərbaycandakı dövlətlər hamısı çöküşə şəhiddir. Da ondan sonra artıq növbəti 100 il ərzində hamısının iqtisadiyyatı getdikcə zəiflər və son nöqtə olaraq da artıq öz əvvəlki güdrətlərini itirirlər. Demək 1453-cü ildə Konstantinopolu fəth elədi və çox yüksək gömrük qoydu. İnsanların bir dənə də xristian mülkü qalmışdı, həmin o Bizans imperiyasının qalığı hesab olunurdu. Trabzon, Trabzon da kimə tabe idi? O 2-minlə ittifaqdaydı, o da Uzun Həsən. Yeni Qoyunlularla. Hətta o Trabzon, demə, hökmdarının qızı ilə evlənmişdi. Bunu da bilirik. Lakin 1461-ci ildə Mehmed Fatih Trabzon üzərində yürüüş eləyir. Bilərəkdən ki, Bağqoyunu ilə ittifaqdadır, lakin Mehmed Fatih-in planları var bu barədə. Nədir? Bütün tranzit ticarətinin tamamilə özəllinə almaq, yəni Avropa taciri bir qismi hər halda gəlib Trabzon'dan keçə bilər az vergi ilə. Bu bütün ticarət tranzit ticarətini özəllinə almaq istəyirdi və kiçik əhasiyətəki Xristian müştərilərin tamamilə ləğv eləmək istəyirdi və hücum edər Trabzon səhrəsinə. Uzun Həsən də buna görə məcbur olur onu qarşılayır. 1461-ci ildə Qoylu Hisar döyüşü olur və Ağqoyunlular Osmanlı dövləti üzərində qalib gəlir. Bu məsələyə çox diqqətli olmalıyıq. Adətən biz bilirik ki, axı tarix imtahanında çox söz oyun oynayırlar. 1468-ci ilə qədər Ağqoyunlu dövlət olmayıbdı. Ona görə biz Qoylu Hisar döyüşü olsun və ya da Cahangir Məhəmməd üzərində qələbə çalmaq olsun və yaxud da ki bizim sonra keçəcəyimiz əksər işlər 68-ə qədər olan heç bir iş dövlətə aidddir, Ağqoynu bəyliyinə aidddir. Bunu yadda saxlayaq. İndi bu hissəyə diqqətli olaq. Qolesar döyüşündə qələbə kələndən sonra Uzun Həsən öz anası Sara xatunu, yəni ilk diplomat qadını. Şərqdəki diplomat qadının anasını göndərir Mehmet Vəti ilə, İkinci Mehmetlə danışıqı. İkinci Mehmetlə bunlar arasında danışığa göndərəcən qarşısına məqsəd qoyranasını. Deyir ki, həm Aq Qoyunlu Osmanlı ilə müharibəsinin qarşısını almalıdır, çünki Aq Qoyunlular hələ çox zəifdir və Osmanlı üçün bir dövlətin qarşısında duracaq qüdrətə sahib deyil. İkinci, Trabzonun fətinə imkan verməməlidir. Biz Trabzonun əhəmiyyətini tam olaraq anlamalıyıq da. Çünki bu ölkənin əgər Trabzon tutulsa, Qara dənizə çıxışını itirsə, ticarət əlaqələrinə ağır zərbə vurulacaq və ölkənin gəlirinin böyük bir hissəsi itiriləcək. Buna əlavə onun şəxsi nüfuzuna da zərər vurulacaq. Çünki bu ittifaqda da Trabzonla müttəfiq idilər. Müttəfiqinə zərbə endirilirsə, bu cavab verə bilmirsə, əlbəttə bunun şəxsi nüfuzuna çox ağır zərbə vurulur. Ölkədə buna qarşı qüvvələr formalaşır. Daha açıq hərəkət edə bilirlər. Ona görə Trabzonun əhəmiyyəti çox böyükdü Uzan Həsən üçün həm ticarət, həm də nüfuz baxımından. Amma 1461-ci ildə Trabzon fəth edilir. Bu fətdən sonra Ağqoyunlu ticarət əlaqələrinə ağır zərbə vurulur və Ağqoyunlular Qara dənizə yeganə çıxışını itirirlər. Bundan sonra artıq Trabzon fəth edildikdən sonra hər şey Ağqoyunlu bəyliğinin əleyhinə işləyir. Bu hadisədən sonra Uzun Həsən Avropalılarla əlaqə saxlayır. Bu ana qədər biz Uzun Həsən Avropalılarla heç bir əlaqəsin keçmirik. Amma Trabzon ki fəth edildi, artıq bütün ticarət yolları keçdi Osmanlıların əlinə və qat-qat artıq gömrük qoydular. Həm Avropa yeni bir çıxış yolu axtarırdı, həm də Uzun Həsən həm ticarət gücün, həm də nüfuzun bərpa etmək üçün yol axtarırdı ki, Trabzonu geri qaytarsın. Bu andan sonra artıq Uzun Həsən Avropayla, Avropa, Avropa dövlətlərlə əlaqə saxlamağa başladı. İndi keçək dərsimizin ardından davamlı danışaq. Davam edirik. Bu hissədə biz Ağqoyunlular dövlətinin yaranmağından danışacağıq. Dedik ki, 1453-68-ə qədər Həsən bəy Ağqoyunlu feydal hakimliyinin və yaxud da bəyliğinin rəhbəri olmuşdu. 1468-dən 78-ə isə Ağqoyunlu dövlətinin həm yaradıcısı, həm də rəhbəri olmuşdu. Keçək diqqətlə baxaq. Biz bundan öncəki dərsimizdə Qaraqoyunlular dərsinə demişdik ki, 1467-ci ildə Müş döyüş olmuşdu. Qaraqoyunlu Cahanşahla Ağqoyunlu Fədal hakiminin rəhbəri Uzun Həsən arasında və Uzun Həsən burada qalib gəlmişdi. Məlumat üçün sizə deyim ki, ümməllərlə qoşunu olan böyük Cahanşah gedib Heratdan Cahanqa Ağqoyunlu Uzun Həsənin üzərinə gələndə Qış düşəndə öz qoşunun dağıdır ki, gedin gələni gələrsiz. Və buna görə çox az bir qoşunla qorunur. Və Muş tütünə bəzi mənbələr məsələn Azərbaycan tarixi 7 ciltli onu 1000, 2000 atlı deyir. Bəzi mənbələr maksimum 6000 nəfərlə Uzun Hasan gəlib, yerdə qalanmış düzündə Cahanşahın ordusunu məğlub edir, Cahanşahı öldürür. Yəni Cahanşahın öz sərhəfi üçbatından o boy o qədər böyüklükdə olan bir dövlət qısa bir müddətdə yoxa çıxır. Və Cahanşah ölür 1467-ci ildə məşdə üçündə. Oğlu Həsənəli qısa müddətli hakimiyyəti birləşdirməyə çalışsa da bacara bilmir. 68-ci ildə Qaraqoyunlu Həsənəli üzərində Ağqoyunlu Fəyadıl hakimliyinin rəhbəri uzun Həsən dövlət dilədir. Qalib gəlir və buna qalib gələndən sonra gedir paytaxtı Təbriz olan Ağqoyunlu dövlətini yaradır. Hədisələr eyni ildə baş verə bilər kişi də 68-ci ildə baş verə bilər. Biz amma bunun xronologiyasını bilməliyik ki, Fəyad al-Hakim olaraq gedib Qaraqoyunlu dövlətini məğlub eləyib, bundan sonra isə artıq Təbrizdə özünə Ağqoyunlu dövlətini yaradıbdı. Paytaxtı Təbriz olan. Dövlətin sərhədlərinə baxırıqsa, Qaraqoyunlu dövlətinin tutduğu ərazilərin demək olar ki, hamısını özünə tabe etmiş olur. Əcəm Irağı, Ərəb Irağı. Əgər o anlaşlarda Probleminiz varsa, bundan öncəki dərsdə Qaraqoyunlu dərsinə, mən həm Əcəm iraqının, həm Ərəb iraqının Qaraqoyunlu dövlətinin müxtəlif, müxtəlif dövrlərdəki sərhədlərini izah etmişəm. Orda baxa bilərsiniz. Amma belə deyək, burada da xəritədə qısa yerləşdirəcəm. Diyarbəkirdən qərb sərhəddi. Diyarbəkirdi. Şərq sərhəddi isə Xurasandır. Şimalda Kürçay nə çatır, cənubda isə İran körfəzinə qədər. Biz bunun şimal, cənub, şərq və qərb sərhədlərini bildik. Təkrar edirəm. Qərbdə Diyarbəkirdən, şərqdə Xorasanəyə gedir. Şimalda Kür çayından, cənubda isə İran Körfəzinə gedir. Səriyyətlər olan böyük bir dövlət yaratdı ki, həmin dövlətin tərkibində indiki İran, İraq, Azərbaycan, Gürcüstan, Ermənistan və Türkiyənin böyük bir kısmı daxil idi. Keçək digər hissələrdən danışaq. Bu da Cahanşah kimi yarımköçmə tayfalara və feydalı əyanlarına qarşı mübarizə aparırdı və onları tabe etməyə çalışırdı. Nizamı ordu yarada bilib, amma odlu silah istifadə eləyə bilmir. Ona təşəbbüs eliyibdi. Bundan sonra artıq aq qoyunların küçlənməsindən narahat olan və ə, demək Teymurların əvvəlki gücratını bərpa etmək istəyən Əbu Səid bunlar üzərinə hücum eləyir və həmin hücumda Əbu Səid məğlub olur. Bundan sonra artıq ə əsas rəqibi Osmanlı idi. Bir məlumat çində deyək, biz bunu keçəcəyik səfəbələrdə. Bu döyüşdə Teymuri ə Əbu Səidun üzərində qələbə gəlməsində ona səfəvi ordeninin Rəhəmin dövrdəki rəhbəri olan Şeyx Heydər ya kömək eləmişdi. Şeyx Heydər də bunun bacı oğludur. Biz ondan danışacağıq və həmin hadisəyə görə 1470-ci ildə onu Ərdəbil səfəvi ordeninə rəhbər gətirəcək. İndi bir bir çdəqiqədən sonra o hissəndə deyəcəm. 1472-ci ildə Venesiya ilə Osmanlı əleyhinə hərbi ittifaq bağlayır. Bu belə olmalı idi ki, Venesiya Osmanlıya qarşı bacar üçün ağqoyunlara odlu silah və mütəxəssislər göndərməli idi. Buna görə də Osmanlı ərazisindən yox. Qaraman Qaraman bəyliyinin ərazisindən Oralık tərəfində sahilərinə çıxdı və Venesiyalıları gözlədi. Amma Venesiyalılar ona xəyanət etdi. Geri qaydarkən isə 1472-ci ildə 5 şəhər döyüşü oldu. Bu 5 şəhər döyüşündə Osmanlılar qalib gəldi. Bu qələbiyyətdən sonra 1461-ci sülh pozuldu. Muharibənin ikinci mərhələsi başladı. İkinci mərhələ Ağqoyunlu-Osmanlı müharibəsidir. 2 döyüş keçiririk. Bir Malatiya 1473-cü ilin 1 avqustunda olubdu. Bu döyüşdə Ağqoyunlu dövləti, bax burada baxın, artıq bəylik demirik də. Be şəhərdə də dövlətdir, burada da dövlətdir. Əbsaid üzərində qələbə çalanda da dövlətdir. Malatiya döyüşündə Ağqoyunlu dövləti Osmanlı dövləti üzərində qələbə çaldı. 10 gün sonra olan 1473-cü il 11 avqustunda olan Otluqbel döyüşündə isə Osmanlı dövləti qalıb gəldi. Qalıb gəlməyin səbəbi belədir də. İki tərəfdə də biz bilirik ki, 100.000 nəfərə yaxın qoşunlar. Döüş 8 saat davam edibdi. 8 saat davam edən döyüşdə Osmanlı qoşunu Avropanın o döənəmkə ən güclü odlu silahına sahib idi demək olar ki. Artıq o dövr Osmanlının ən güclü olduğu dövrlərdən biridir. Mehmed Fatih hakimiyyətdədir. 8 saat davam edən döyüşdə Osmanlı qoşunu Otlu silahdan məharətlə istifadə etdiyinə görə Ağqoyunlu qoşununun böyük bir hissəsi məhv oldu, amma e, Mehmet Fatih'in də ordusu böyük bir zərbə aldı. Buna görə artıq müharibəni davam etdirəcək gücdə değildi Mehmet Fatih və bu müharibədə heç kim qalib gəlmədi. Nəyə görə? Çünki Mehmet Fatih'in məqsədi Azərbaycan ərazisini tutmaqdı. Amma döyüşdə qələbə keçə bilər, müharibədə qələbə keçə bilmədi çünki Uzun Həsən Azərbaycan ərazisinin Koroya bildi. Müharibədə heç kim qalib gəlməsə də Sultan Mehmed Fatih müharibəni davam etdirmədi. Bundan sonra artıq üzünü Avropa dövlətlərinə, Venesiya ilə müharibəyə çevirdi. Uzun nəsan ölə nə qədər də Aqyunlular və Osmanlılar arasında münasibət daim kəskin olubdu. Hətta belə bir cümlə var idi ki, Avropa dövlətləri bundan sonra Uzun Həsənin yanına nə qədər elçilər göndərdilər, fransızlar olsun, venesiyalılar olsun, müxtəlif elçilər gəlir ki, müharibəyə təhrik eləsin. Uzun Həsən Uzun Həsən isə belə bir cavab verir ki, mənim onsuz da Osmanlılar arasında ziddiyyətim daimidir, amma ilk öncə siz müharibəyə başlayın, əmin olun ki, mən kömək edəcəm. Çünki 72-ci il Venesiyanın xəyanətini görmüşdü. İkinci dəfədə eyni onların artıq xislətinə bələd idi. Bu da öz yerində Müharibədə heç kim qalıb gəlmədi dedik, döyüşdə qalib gəlsələr belə. Amma Həsən padşahın bu müharibədən sonra mövqeyi çox zəiflədi. Fiyadalların mübarizəsi gücləndi. Artıq müxtəlif fiyadallar güclü olmaq istəyirdilər və təabə olmaq istəmirdilər. Hətta öz oğlu Uğurru Məhəmməd belə atasına qarşı qiyam qaldırdı. Düzdür, Uzun Həsən digər oğullarının köməyi ilə bu qiyamı yatırdı. Uğurru Məhəmməd isə Osmanlı sarayına qaçdı və həmin sarayda ikinci Mehmedin qızı ilə evləndi. Sonra onun oğlu gəlib Azərbaycan dünyasında mübarizə aparacaq, bir azdan onu da deyəcəyik. Keçək Safavilərlə münasibətlər. Biz bilirik ki, Qaraqoyunlular dövlətinin zamanında, Cahanşahın zamanında Safavilərlə Qaraqoyunlular arasında münasibətlər qurulmuşdu. Ona görə də Safavilər Şeyx Heydəri Səfəvi məskəni Ərdəbil'dən uzaqlaşdırmışdılar. O da Qaraqoyunluların əsas rəqibi olan Ağqoyunluların yanına gəlmişdi. Belə olan halda onlar arasında qohumluq münasibəti yaranmışdı. Uzun Həsən öz bacısı Xədicəni Şeyx Cüneytlə evləndirmişdi. Bu nigah diplomatiyası idi. Sonrakı dövrdə Şeyx Cüneytlə Uzun Həsənin bacısının övladları olur. Şeyx Heydər, o da Uzun Həsən, yəni bacı oğlu Şeyx Heydərlə öz qızı Aləmşah bəyimi evləndirir. Sonrakı dövrdə biz yenə bu Aləmşah bəyimlə Şeyx Heydərın övladlarından Çağ İsmaildən daha geniş danışacağıq. 1470-ci ildə Şeyx Heydəri Ərdəbil Səfəvi ordenində taxta əyləşdirdi. Biz dedik 1449-da Qaraqoyunlu Cahanşahın vaxtında Səfəvilər Ərdəbildən uzaqlaşdırıldı. Şeyx Cüneydin rəhbərliyi ilə Şexsiyyətin davamçıları, digər şəxslər qaldı Ərdəbildə Əmsi. 1470-ci ildə isə Şeyx Heydəri atasının taxtına oturtdu. Keçək digər hissələrdən ətraflı danışaq. Davam edirik. Biz dedik ki, 1475-ci ildə Qızıl Ordu dövlətindən elçilər gəldi Aq Qoyunlular dövlətinə və Qızıl Ordunun cənub, Aq Qoyunlular dövlətinin isə şimal sərhədləri, yəni onların sərhəddi Aq Qoyunun şimalında, Qızıl Ordunun cənubundadır. Səratin tələkəsini təminat altına aldılar. 3-cü İvan gəlib ticarət əlaqələrini inkişaf elətdirmək və Qızıl Orduya qarşı mübarizə üçün kömək istəsə də, yəni onun elçiləri az öncə Qızıl Ordu ilə, yəni ilk dəfə Qızıl Ordu ilə ittifaq bağlandığına görə bu təklif rədd edildi və 3-cü İvanın demək siyasəti elçiliyi uğursuzluqla nəticələndi. 1477-ci ildə Tiflis daxil olmaqla Şərqi Gürcistanı Ağqoyunlular dövlətinə birləşdirdi. Bu Ağqoyunlu Uzun Həsənlə Gürcü hökmdar 6-cı Paqrat arasında bağlanan müqaviləyə əsasən olmuşdur. Keçək digər məsələ. 1478-ci ildə Uzun Həsən öldü. Yerininə Yaqub padşah gəldi. 14 yaşında. Digər qardaşlarını öldürərək hakimiyyəti öz əlinə aldı. 1478-1490-cı il bunun hakimiyyət dövrüdür. Hakimiyyətli dövründə durğunluq dövrüdür bu. Ümumiyyətlə Yaqub Paxa'nın hakimiyyət dövrü dövlətin durğunluq dövrü hesab olunur. Nisbətən sakitlik əldə edilisə də e, tam uğur qazanılmadı, qazanılmadı bu işdə. Yəni tam ölkədə sakitlik, tam mərkəzləşdirilmiş bir dövlət ola bilmədi. Çünki nə Qaraqoyunlular, nə də Ağqoyunlular heç bir mərkəzləşmiş dövlət olmayıblar. Bunun da səbəbi e, Aksərən çox soyurqal paylamaları və e, köçmə tayfalardı ki, buna imkan vermirdilər. Bununla ətraflı danışarıq vaxtı gələndə. Durğunluq dövrü idi, nisbi sakitlik var idi, qıyam və isyanları yatırmışdı. Atasının siyasətinin davamı olaraq Şirvanşahlarından dostluq münasibəti saxlamışdı. Bunun hakimiyyəti dövründə 1451-dən 81-ə Sultan 2-ci Mehməddi, bir neçə il Sultan 2-ci Mehməddlə hakimiyyət dövründə ortaq olublar. 1481-dən 1512-yə qədər də ikinci bəyazın hakimiyyət dövrüdürdü. Əsasən Sultan Yaqubun hakimiyyət dövründə Osmanlı da taxta oturmuşdu, ikinci bəyazət. İkinci bəyazətlə, yəni Osmanlı ilə dostluq münasibətləri saxlamışdı. Səfəvilərlə isə vəziyyət tam dəyişdi. Səfəvillərlə ziddiyyətlər artdı, çünki Şirvanşahlarla dostluq münasibətini davam etdirib, Şirvanşahların qızı ilə evlənmişdi. Hətta ondan olan iki övladı Baysunqur və Murat Mirzə daha sonra hakimiyyətə gələcək, ondan danışacaq. Ona görə şahdağ döyüşü oldu 1488-ci ildə Şirvanşahlarla səfəvilər arasında. Bu zaman Sultan Yaqub Şirvanşahları dəstəklədi və Şahdağ döyüşündə Şeyx Əjdər öldürüldü. Diqqətlə bu məsələyə Ağqoyunlu dərsinə yox, Səfəvilər dərsinə toxunacağam, amma diqqətlə buna fikir versək anlayarıq. 1460-da Samurçay sahil döyüşündə Qaraqoyunlu və Şirvanşahlar Səfəviləri məğlub etmişdi Cahanşahla Xəlilullah. 1488-ci ildə Şahdağ döyüşündə isə Ağqoyunlu və Şirvanşahlar Səfəviləri məğlub etmişdi. Fərxad Yasarla Sultan Yaqub bu məsələlərə dediyim kimi toxunacaq. Bundan sonra hakimiyyətə Baysunqur gəldi, onun 9 yaşlı oğlu Hökumiyyətə gəlməyini bilirik ki, Şirvanşahın nəvəsidir, Fərxəsərin nəvəsidir. Qısa müddətdə hakimiyyətdə olmuşdu. Hakimiyyət dövründə Bərdə döyüşündə e, Rüstəm Mirdə tərəfindən öldürülmüşdü. E, Yerini Rüstəm paşa hakimiyyətə gəlmişdi. Rüstəm Mirdədə dediyim kimi o məsələlərə diqqət eləmək lazımdır. Baysunqura qalib gəldiyi Bərdə döyüşündə padşah deyildi. Sadəcə Bərdə döyüşündən sonra 1492-ci ildə taxta çıxdı, 96-ya qədər hakimiyyət sürüb indi 97 yazırıq, çünki rəsmi olaraq 97-də digər şəxs, yəni Gödəyəmət taxta çıxıbdı. Bu hakimiyyət dövründə çoxlu soyurqal paylayırdı. Soyurqal parlament ümumiyyətlə dövləti çox zəiflədir, çünki bir torpağı irs olaraq bağışlarsan bir feydala və oradan yığdığı vergi sayəsində dövlətə heç nə vermədən çox güclənir, qüdrətләнir həmin feyadallar. Sonra onun boyn qaçırması, mərkəzdən boyn qaçırmaqı çox asanlaşır. Ona görə soyuqar siyasəti uğursuzluqla nəticələndi. Hakimiyyətin ilk əvvəlində Ərdəbəlləri öz tərəfinə çəkmək üçün Şeyx Sultan əlini zindandan azad elədi. Biz dedik axı, Şahdağ döyüşündə Sultan Yaqub Şeyx Heydəri öldürdü və onun Şeyx Heydərin övladların, öz bacısı övladların İstəxər qalasında zindanda saxlamışdı. Rusdan müdaxilə Sultan əlini azad elədi onun köməyi ilə istifadə etmək üçün. Lakin 1494-cü ildə Şəməsi döyüşündə Rüstəm Mirsə Sultan Əlinə e, məğlub eləyib öldürdü. Bundan sonra 1496-cı ildə e, Uğurlu Məhəmməd var idi, yadınıza satsa 1474-cü ildə qəyanət eləmişdi Uzun Həsənə, qiyam qaldırmışdı, getmişdi Osmanlı dövlətinə. Həmin şəxs 96-cı ilə hücum elədi, Naxtəvan döyüşündə Rüstəm Mirsəyə qalib gəldi. Daha sonra 1497-ci ildə taxta çıxdı. Taxta çıxarkən bəzi islahatlar keçirmə məqsədi var idi. Biz bilirik ki, Ağqoyunlular dövlətinin ən böyük problemlərindən biri güclü feydallardır ki, mərkəzi hakimiyyətə tabe olmurdu. O islahat keçirərək güclü hərbi əyanların müqavimətini qırmaq istəyirdi. Çünki ən böyük problem idi. Daha sonra dövlətin iqtisadiyyatını möhkəmləndirmək istəyirdi. Dövlət ümumilikdə idarəetmə sistemini möhkəmləndirmək istəyirdi. Buna görə şəriətte olmayan 20-yə qədər vergi və mükəlləfiyyəti ləğv elədi. Yəni vergiləri azad etdi ki, hakimiyyətin möhkəmləndirsin. Soyurğalı məhdudlaşdırmaq siyasəti. Yəni dövləti möhkəmləndirmək məhk üçün feydalı hüququn azaltmaq üçün soyurğalı məhdudlaşdırdı. Osmanlı təcrübəsində dövlət idarəetmə sistemi qurmaq istəyirdi. Bundan sonra lakin 1497-ci ildə narazı olan hərb əyanlar tərəfindən öldürüldü. Daha sonra bir keçək indi, bundan sonra Sultan Yaqubun digər 7 yaşlı oğlu Murat Mirzənin hakimiyyətə gəlməsi və dövlətin parçalanmasından danışaq. Davam eləyirik. Biz deyirik ki, 1497-ci ildə Gödəy Əhmədinin islahatlarından narazı olan hərb əyanlar Gödəy Əhmədi taxtdan saldılar. Və bu zaman hakimiyyətə ən güclü feydal qruplarından biri Sultan Yaqubun Balaca oğlu, yəni Baysunqurun qardaşı 7 yaşında, bəzən də 8 deyirlər, az yaşlı Murat Mirzəni padşah elan etdirlər. Lakin o hakimiyyətə gələndə digər fəal qrupları da şəxsadı Əlvəndin hakimiyyəti altında birləşdirdilər. Bu zaman faktiki olaraq Əlvənd Mirzə Azərbaycan ağqoyunluların bir hissəsini, Murat Mirzə isə bir hissəsini idarə edirdi. Lakin bu bölünmə rəsmiləşdi 1500-cü ildə əpər sazişi ilə. Əpər sazişinə görə Sultan Yaqubun oğlu Murat Mızra merkezi Bağdad olmaqla Aqoyunluların böyük bir qismini, Əlbət Mızra merkezi Təbriz olmaqla Qızılızən çayının şimaldakı torpaqlarda hakimiyyət sürdü. Həmin torpaqları mən xəritədə burada yerləşdirirəm ki, daha rahat başa düşək. Xeyr, sənə baxırıq. Mən burda elektron xəritədə yerləşdirəcəm. İndi əlimizdə hal-hazırda Ağqoyunlular e, dövlətinin xəritəsi olmadığına görə bu xəritədə təxmini göstərməyə çalışacağam. Biz bilirik ki, bu Qızılzən çayıdır. Bax. Qızılzən çayı sərhət olmaqla onun şimalında və qərbində olan torpaqlar verildi Əlbənd Mirdə. Yəni hara? Həm cənub Azərbaycan, həm şimalı Azərbaycan, həm Diyarbəkir olan Anadolu'nun böyük bir hissəsi bu hissələrdə oldu Əlbənd Mirdədə. Murad Mirza isə baxın, Bağdadda həm Ərəb iraqın, həm Əcəm iraqın, farsı, kirmanı qalan cənubdakı əraziləri hələ keçirdi. Demək nə oldu? Əlmətd Mirza'nın ərazisi nisbətən daha balacadır. Burada Azərbaycan və Anadolu'nun bir hissəsini əhatə eləyir. İndiki Gürcüstan, Ermənistan, Azərbaycan və Türkiyənin böyük bir qismini bu hissə nəhat eləyir. Murad Mirza isə bu hissədə Ərəb iraqın, Əcəm iraqın, farsı, kirmanı bu kimi əraziləri əhəteliyir. Lakin daha sonra 1501-ci ildə e, demək İsmail Mirzə gəldi, Əlbənd Mirzəni məğlub eliyərək birinci qolun, yəni bu Qızılbəzən çayından şimalda olan qolun ələ keçirdi. Təbrizdə Safəvilər dövlətini yaratdı. Daha sonra isə Şah İsmail 1503-cü ildə Həmadan yaxınlığında Alma bulağı döyüşündə Murat Mirzəni də məğlub eliyərək Aq Qoyunlular dövlətinin varlığına tamamilə son qoydu. Bu günün dərsimiz bu qədər. Növbəti dərsimizdə artıq ümumi tarixdən 7-ci sinfdən ilk dərsləri çəkməyə başlayacağıq. Sağ olun.